Nəylə bağlı gəlmişdiniz? Neçə günlərdir başlamaq istəyirəm bu? Qardaşım Leningrad şəhərində. Mikrofonu yaxın tutun. Sankt-Peterburq şəhərində qardaşınız? Bəli, Leningradda. Dedilər ki, xəstədir, xəstəxanada yatır, amma yox, öldürüb yola saldırır üstünü. Necə yəni? Bəli. Sizə kim dedi ki, xəstəxanada yatır? Yoldaşı, yeznəsi, kürəkənləri. Yəni, ailəlidir, Azərbaycanlı ilə yoxsa Rusla ailə? Azərbaycanlı. Azərbaycanlı xanımla ailəlidir. Bəli. Sənə deyirdilər, xəstəxanadadır. Bəli. Yaxşı, xəstəxanadadır, şəkilini göndərsin, xəstəxanadadır, telefonla danışıq olmadı aranızda? Oldu, aramızda telefon danışıq olurdu. Ayın 17-ci, 7-ci ayın 17-ci girdi əməliyyata, 23-ci zəng yolundu ki, bəs getdir əməliyyat. Nə üçün əməliyyat etdilər? Heç nə, sağlam adam. Həkim orada, kiçik qardaşım Temur, Astarxanına getdi Leningrada, orada sonra, yəni qardaşımı gətirdi dəfin eləyəndən sonra, dedi ki, bəs mən ayın 10-u qardaşını, bu üçün misiniqi, başlı misiniqi qəbirləmişəm. Qardaşınız yaşayırdı Sankt-Peterburqda. Bəli. Azərbaycanlı xanımı, uşaqları, nə işlə məşğul olurdu qardaş? Taksi şoförü. Taksi sürücüsü. Elə imkanı, evi, eşiyi var idi? Yox, kvartrant yaşayırdı. Aha, kirayədə yaşayırdı. Günlərim, siz də hər gün danışırdınız. Hər gün olmasa, iki gündən bir danışırdı. İki gündən bir qardaşınızın heç bir xəstəliyi yox. Yox, yox. Normal şəkildə danışırdı. Günlərim bir günü. Ayın 10-u, hə, vəziyyəti yaxşı olmayıb. Başlayıb qayıtlar mağazada, hə, vəziyyəti yaxşı olmayıb. Skura çağırdılar, aparırlar xəstəxanaya. Aha. Xəstəxanada gidən kimi aparırlar reanimasiyaya. 4 gün reanimasiyada yatıbdır. Yatıb, 4 gün sən xəbəriniz olub onda? Sizə deyiblər? Bəli, kiçik qardaşım Temur nə əlaqası olubdur yoldaşı ilə? Astarxanda olan qardaşım. Aha, o da gəlib ora. Yox, gəlmə, qoy reanimasiyada çıxsın, əlaqə saxlayalım. Həyat yoldaşı da qoymayıb qaynını gəlmək, əks sən gəlmə, qoy çıxsın xəstəxanada. Bəli, çıxdır reanimasiyadan çıxandan sonra özü əlaqə saxladı qardaşlarımdan hamısı ilə. Əlaqə saxladı. Ayın 17-ci təkrar qardaşıma şəkil atıb ki, yəni başı keçəl ki, mən əməliyyata girirəm. Ayın 17-ci girdi əməliyyata da ondan çıxmadı. Qardaşınız özü atdı? Qardaşım özü şəkil atmışdı. Və sonra siz nə bildiniz ki, onun beyin sümüyündə, bel sümüyündə, hə? Bir obri qardaşım getdi, öyrəndi də? Qardaşım getdi, o həkimin özünü görüşdü. Aha. Həkim dedi ki, o morqun peçəti zadı bizim morq deyil. Aaa. Bəs kim çağırıb həkim? Deyir ki, baxın, mən olmamışam. Demək, onda o xəstəxana falan yalan imiş. O həkimin də yanında olmayıb. Başda sən xəstəxana, başqa mor, bunu demək istədi. Həkim şey eləyibdir, əməliyyat eləyibdir. Əməliyyatdan sonra o təkrar ki, gedir ki, morda yarırlar, eləyirlər filan basmaqlar. Yəni, həkim deyir ki, bizim morqun deyil. Səhsiz gəlmir. Yəni, qardaşım çatdı Moskvaya, orada dostu dedi ki, bəs qardaşın getir rəhmətə. Və beyin sümüyü, bel sümüyü, yəni... Put sümüyü, sınıq, də beyin sümüyü sınıqından mən qardaşı ayın onu götürmüşüm. İndi yaxşı, siz nə demək istəyirsiniz? Deyirsiniz qardaşımı kimsə, yəni ailə üzvləri? Ailə üzvləri bilirlər, bizə demirlər, açıq. Onun dostları, mən burada deyiləm, Qeysər, Maiz, onlar da bilirlər. Mənim qardaşımı kim vurur? Həyat yoldaşı belə deyək də, bilirsə də gizlədir. Səbəb? Niyə? Onu bilmirəm. Özü bir yerdə deyibdi, ayın 10-u, bunu xəstəxana aparandan sonra gecə qapını döyüblər. Polis mi döyüb? Ya kimsə göndərib ki, bu səs çıxmasın. Tam fikir deyəm. Ancaq onun böyük küləkəni, qardaşım Temurə deyib ki, bu işin üstünə geçsən, qardaşının qatilini taparsan. Bəs sizin həyat yoldaşınız ölüb? Yox, yox, ayrılmış ölüb.